30 min. 30 minə sizin görün tapmışam. Tam kupça. Evin də kupçası, torpağın da kupçası. 30 mini verirsən və evə köçüb yaşayırsan. Hamını salamlayıram, xanımlar və cənab. Bax, belə deyim də, belə bir nüans var. Biraz dala get, zəhmət olmasa. Darvazanı açdın, marşrut aparır. Yəni darvazanı açıb, yəni belə deyim də, marşrutu gözləməyə ehtiyac yoxdur. Darvazanın qapısını açsan, bir atlarsa marşrut içinə. Bax, elə bir şey. Hamını salamlayıram, xanımlar və cənablar. Paket kupçalı tam mülkiyyət 30 min ilkin ödənişlə bir dənə səliqəli evimiz çıxır. Həqiqətən çox möhtəşəmdir. Yəni evin bəzi əşyaları qalacaq. 3 otaq kuxuna studiya. Bəli, 3 otaq, üzr istəyirəm. 2 otaq kuxuna studiya. Bax, burada bir dənə zal, studiya. Görürsünüz, bəzi əşyalar evin içində qalacaq. Qoşa daşlı, tam təmirli, gir, yaşa vəziyyətdədir. Bugünkü gündə bu qiymətə belə bir də hamam tualetə bax. Yəni yataq otağından böyük hamam tualet. Olar? Olar? Burada isə bizim bir dənə böyük kvadrat yataq otağımız. Yenə deyirəm, evimiz həqiqətən düz asfaltın qırağı. Mən şəxsən sizin yerinizdə olsam, buranı tamamilə obyekt eləyərəm. Evlikdən çıxardım, obyekt eləyərəm. Tam mülkiyyətdir. Qazı da var, işığı da sağ, Masazırda. 569 düz darvazanın ağzından keçir. Düz. 30 min ödənişlə evimizin qiyməti 47 mindir. Yenə deyirəm, tam kupçalı. Qazda kupçalı variant axtaranlar üçün bundan ideal təklif yoxdur. Sağ olun, var olun.